Cücərmiş buğda hələ qədim dövrdən təbiblərin maraq göstərdiyi qıda olub. Günü bugünə kimi bir çox siyasi liderlər, dövlət rəhbərləri, alimlər, həkimlər, məşhurlar və naturopatlar cücərmiş buğdadan istifadə edir. Əslində, cücərmiş buğda bizə yad deyil. Bu, həmin səmənidir ki, Novruzda evdə cücərdirik. Qədimdə onu atmazdılar, səməni halvası bişirərdilər. Cücərmiş buğdanın sağlamlığınız üçün necə qiymətli olduğunu təqdim edirik. Ötən əsrin 70-ci illərində Nobel mükafatı laureatı St. Deere hər gün cücərdilmiş toxumlardan səhər yeməyinə yedikdən sonra özündə bu vaxta kimi görmədiyi güc, enerji hiss etməyə başladı. Halbuki həmişə xəstə, zəif, halsız idi. Amma cücərmiş buğda yedikdən sonra zamanla xəstəlikləri harasa yoxa çıxdı. Bu arıqladı, saçları möhkəmləndi, gözləri qüvvətləndi, tükənməz enerji hiss edirdi. Cücərmiş buğdanı qida kimi qəbul etmək üzərində aparılmış 20 illik tədqiqatların nəticəsində məlum oldu ki, cücərmiş buğda həyat və sağlamlıq eliksiridir. Müntəzəm qəbul etdikdə maddələr mübadiləsi, həzm yaxşılaşır, sinir-əsəb sistemi qaydaya düşür, insanın saçları, dişləri, dırnaqları möhkəmlənir, saçları çoxalır, dərisi yaxşılaşır, cavanlaşır, görməsi itiləşir, insan yoluxucu xəstəliklərə yoluxmur, dözümlü olur, həyatı vacib orqanlar aktivləşir, bir çox xəstəliklər sağalır, ateroskleroz və sklerozun qarşısı alınır, ürək-damar sistemi cavanlaşır, qanı artırır, vitamin, mineral mənbəyidir. Hazırlanması 50 qram buğda yaxşıca yuyulur, bir neçə dəfə yuyulub suyu süzülür, sonra tənzifin arasına yayılıb, üzəri də tənziflə bağlanıb cücərməyə qoyulur. 1-2 sutqa ərzində biraz cücərən kimi istifadəyə hazırdır. Əgər buğda cücərərkən pis qoxusu gəlirsə, onu istifadə etməyin, deməli yaxşı toxum deyil. Cücərmiş buğdanı qurudub un halına salıb kökə pişirə bilərsiniz, südə qatıb yeyə bilərsiniz, cücərmiş buğdadan salat düzəldib yeyə bilərsiniz.